Suriyanın Deir ez-Zor vilayətindəki Ömər neft yatağı ərazisində yerləşən Amerika Birləşmiş Ştatlarının hərbi bazasına raket və pilotsuz uçan aparat vasitəsilə hücum edilib. Bu barədə Rianovistin mənbəyə istinadla məlumat yayıb. Ömər neft yatağı ərazisindəki Amerika Birləşmiş Ştatları bazasına 5 raket atılıb. Bundan başqa bazaya POA hücumu da edilib. Bazağın janib hissəsi zədələnib, deyə məlumatda qeyd olunub. Mənbənin sözlərinə görə, raket hücumuna cavab olaraq Amerika Birləşmiş Ştatları Suriyanın Deir ez-Zordakı qüvvələrinə zərbələr endirib.